Xəbər verdiyimiz kimi, ötən gün Tofiq Bəhramov adına Respublika stadionunun tanınmış diktoru Ramiz Qafarovun qəfil halı pisləşərək infarktdan dünyasını dəyişib. Ölkə azın məlumatına görə Rafiq Qafarov orta məktəb illərində Rusiyada yaşayan nüfuzlu Azərbaycanlı iş adamı İsr Holding şirkətlər qrupunun prezidenti İskəndər Xəlilovla bir sinifdə oxuyub. Rafiq Qafarovun minyetkasında İskəndər Xəlilovun da fotosu yer alıb.